Bismillahirrahmanirrahim. Rəhimli və bağışlayan Allahın adıyla. Şabaniyə xütbəsində əleyhissalam Peyğəmbərdən sual eləmişdi ki, Ya Resulallah, Ramazan ayında ən üstün əməl hansı əməldir? Peyğəmbərimiz buyurmuşdu ki, bu ayda ən üstün əməl Allahın haramlarından çəkinməkdir, günah əməlləri tərk eləməkdir. Gərək biz günah əməlləri tərk eləmək üçün günahlarla tanış olaq, onları tanıyaq ki, onlardan çəkinmək də bizim üçün asan olsun. İnsanın imanını zəiflədən, onunla Allah arasında uçurum yaradan, həmçinin insanın dinində zəifliyinə səbəb olan pis və günah əməllərdən biri yalandır. Yalan o qədər böyük günahdır ki, hətta orucu batil edən işlərdən biri də Allahın və Peyğəmbərin, məsum imamların adına yalan nisbət verməkdir. Yəni onların adından yalan bağlamaqdır. Yalan həqiqətə uyğun olmayan şeylərə deyilir. Hər o şey ki, düzgün deyil, ona yalan deyilir. Hədislərdə doğruluq, şərəf, ucalıq, düz danışmaq çox tərifləndiyi kimi, əksinə yalan insanın imanını viran qoyan, yalan insanın imanını azaldan şeylərdən qeyd olunur. Peyğəmbər buyurur ki, qiyamət günü sizlərdən mənə ən yaxın olanınız düz danışanlarınızdır. Qur'an-ı Kerimdə bir insana Allah qiymət vermək istəyirsə, bir insanın yaxşı xüsusiyyətini qabartmaq istəyirsə, Allah onu sadiq, siddiq, yəni doğru danışan insan kimi qeyd edir. İmam Sadiq əleyhissalamdan hədis var ki, Allah elə bir peyğəmbər göndərməmişdir ki, düz danışan və əmanətdar olmasın. Yəni düz danışmaq və əmanətdarlıq peyğəmbərlərin xüsusiyyətlərindəndir. Nəhl surəsində bir ayədə Allah buyurur ki, həqiqətən Allahın ayələrinə inanmayanlar yalan danışar. Yəni o insanlar ki, yalan danışırlar, həqiqətdə onlar Allahın ayələrinə iman gətirməyiblər. Yəni yalan danışmaq hətta küfrə bərabərdir. Peyğəmbər buyurur ki, 6 şeyə siz əməl eləyin, mən də zamin olum ki, bu 6 şeyə əməl eləməklə siz cənnətə daxil olarsınız. O işlərdən birincisi düz danışmaqdır. Peyğəmbər buyurur, gərək yalan danışmayın, düz danışan olasınız ki, mən də sizə cənnəti zamin olum. İkincisi, verdiyiniz vədəyə əməl eləyin. Bu da bir növ elə yalanla eyni günah nisbətindədir və insan bir söz verdiyi zaman gərək ona əməl eləsin. Əməl eləmirsə elə bir növ yalancı kimi çıxır. Üçüncüsü, yəni Peyğəmbər buyurur, əmanətə xəyanət eləməyin. Əmanətə xəyanət eləmək də böyük günahlardandır. Gözlərinizi naməhrəmlərdən, günahlardan örtün, zinadan özünüzü qoruyun və əllərinizi günahlardan, yəni kimisə malını qəsb eləməkdən çəkinin ki, Peyğəmbər buyurur ki, mən sizə zamin olun. Peyğəmbər bir hədisində böyük günahları sayır, Allaha şərik qoşmaq, valideynin üzünə ağ olmaq, həmçinin qeyd edir ki, böyük günahlardan biri də yalan danışmaqdır. Bir nəfər gəldi, Peyğəmbərə sual elədi, dedi, mən çox günah eləyirəm və siz mənə bir tövsiyə eləyin ki, mən onu eləməklə digər günahlardan da çəkinim. Peyğəmbər buyurdu ki, yalan danışma. Bir dənə tövsiyə elədi, buyurdu ki, yalan danışma. Həmin insan başqa söz demədi, yəni Peyğəmbərin sözünün qabağına söz qoymadı. Getdi, bəzi günahlar eləmək istəyirdi, o günahlardan çəkindi. Məsələn, oğurluq eləmək istəyirdi, dedi, əgər Peyğəmbər mənə sual eləsə, oğurluq eləmsən, mən deyəcəm, yox, bunda da yalan danışmış olacağım, oğurluqdan çəkindi. Zina bu cür, qeybət bu cür, digər günahlardan da çəkindi. Gördü ki, həqiqətən bir dənə günahdan, yəni yalan günahından çəkinməklə digər günahlardan da çəkinmiş olur. Hədisdə var ki, Allah pisliklər üçün bir qıfıl qərar verib, yəni elə bir ki, pisliklər yığılıb bir evə, o da qıfıllanıb həmin ev, o qıfılın açarı şərabdır. Şərab bütün pisliklərin açarıdır, hədislərdə var və böyük günahlardan biridir və xüsusilə bu ayda ən böyük günahlardan biri içki içməkdir, şərab içməkdir. Ramazan ayında Allah bəndələrinə halal suyu qadağan edirsə, görün haram suyu içən insanlar nə böyük əzab görəcəklər və buyurur ki, hətta şərab içməkdən də böyük yalan günahıdır. Yalan şərabdan da hədislərdə var, pisdir. Eləyə bilər insanlar yalandan çəkinməklə Allahın onlara
verdiği cennetə daxil olsunlar və cəhənnəmdən pənahda qalsınlar. Allah ant verək öz Allahlığına xatir bizi həqiqi oruç tutanlardan və həqiqi ibadət eləyən bəndələrindən qərar versin. Və salamu aleykum və rahmetullahi və barakatuhu.